Rusiyanın Aeroflot şirkətinə məxsus təyyarənin ikinci pilotu uçuş zamanı vəfat edib. Xəbər verilir ki, hadisə Moskva, Anapa marşrutu zamanı baş verib. İkinci pilotun vəziyyətinin pisləşməsi təyyarənin təcili iniş etməsinə səbəb olub. Hava gəmisi Rostovda qəza inişi edib. Təcili tibbi yardım briqadası cəlb olunsa da, həkimlərin səyinə baxmayaraq pilotun həyatını xilas etmək mümkün olmayıb. Həkimlər pilotun qəfil ürək tutmadan vəfat etdiyini bildiriblər. Daha sonra reys başa çatdırılıb.